Bir şəxs dil ki, yaxınlaşdı Peyğəmbərə dedi ki, Ya Rasulullah, ma min əməlin qabihin illə qad amiltu. Elə pis əməl yoxdur ki, o, nəmin. Cavan həqiqətən qədrin bilsin. O günahlara kələ bulaşmayib bulaşma. Özünü qoru. Vərdən o cavanlığın məsliyi gəlir o günahın dadına baxsan, bu günahın dadına baxsan. Əgər hələ ki o günahı eləməmisən, hansısa günahlar eləməmisən, get səcdəyə, şükrlə və Allahdan kömək istə. Bunları sənə tövsiyə edirəm. Etmə o günahı. Aldanma. Demə tövbə eləyərəm. İnanma bəzi insanların sözünə hərdən deyicə eləsən həşin. Nə olub sənə bir yaşayət bu cavanlıq elə. Yox elə deyil. Özünü qoru. Cavanlığını ver Allah'a. Cavanlığını ver Allah'a vurur ki o şəxs qaydırdığı yaxınlaşdığı ya Rasulullah ma min amalin qabih illa qad amiltuhu elə pis günah yoxdur ki edəməyim. Həllimin tövbə tövbələsəm Allah qəbul eləyər? Sual belədir ya. Yəni içini qoyub ortaya peyğəmbər deyirə Rasulullah bu yanda yani. Yoxdursa çıxıb gedim. Sözün varsa sözdür. Peyğəmbər buyurdu ki qala Rasulullah Hal min valideke ahat hayyun atadan anadan bir saq qalan qalıb dedi ki qal abi atam sizə atanız sağcıdı bən fazhab get get atava yaxşılıq elə get atava yaxşılıq elə falamma valla endə ki oğlan çevrildi uzaqlaşdı ordan uzaqlaşanda qale resulullah laq kanat olmur kaşanas sağ olaydı kilədiniz. Çaş anası sağ ol idi. Anaya yaxşılıq eləyəndə Allah tez rəhmət ağuşunu açır. Ata da biz olura hərdən bir nəfər üçün barışmaq istəsən, neçə günə barışırsan, 3 gün, 4 gün, adamdan da 2 saata. Ana Allahla ara pozuldu, ana elə bil çox yaxın fasilədir. Bax bu nə işisindir məndən. Tez ana ilə bir az ünsiyyəti düzəlt, yaxşılaşır vəziyyət. Övladlar var ki, e, Doğrudan danışığını bilmir anayla. Bilsən, hər yandan belə baxırsan, bu oturub duranda da böyük-böyük danışır, sən anayla danışığını bilmirsən. Bu anayla danışmağın yoxluğu var, təri var, üslubu var. O üslubunu bil. Ocaqla danışmazlar. Son üzvə bir ömür bağışlamaarsansa, elə danışarsan, sonra Bir adda savaş verər, ana dünyasını dəyişər bir hadisə olarsa, bir ömür özünə bağışlamarsa. Muğayət